İnsanlar sizinlə ədalətsiz davrandıqda, sizə qarşı yanlış hərəkətlər etdikdə siz, mən səbr edəcəm və heç nə deməyəcəm deməli deyilsiniz. Çünki bu sözlər bizdən aslı olmayan hadisələr barəsində deyilir. Bizim nəzarətimiz xaricində nə isə baş verdiyində, hər zaman pərdənin arxasında bir plan vardır. Yəni, bunun arxasında həmişə Allahın bir planı vardır. Bizim ədalət üçün danışmağımız, edilən yanlışlara qarşı etiraz etməyimiz özümüz üçün etməli olduğumuz şeylərdir. Bunlar bizdən asılı olan və bizim müdaxilə edə biləcəyimiz şeylərdir. Bu, Quran-ı Kərimin çox hissəsində bəhs edilən bir məsələdir. Lakin bizim müdaxilə edə bilmədiyimiz şeylər də var. Bizlər Allahın bizim üçün təqdir etdiyi şeylərə razı olub boyun əyməliyik. Biz anlamalıyıq ki, Allahın təqdir etdiyini sorğulaya bilmərik. Allahın bu işin hikməti nədir? Anlaya bilmirəm. Məncə bunun belə olması yaxşı deyil. Allah qorusun, bu şəkildə düşünə bilmərik. Bu, bizim fikrimizdən keçən şeydir və bundan mütləq qurtulmalıyıq. Məncə, mən olsaydım, mənə qalsaydı fikirləri çox təhlükəlidir. Sən Allahdan daha mərhəmətli olduğunu mu düşünürsən? Və ya Allahdan daha ədalətli olduğunu mu düşünürsən? Allahdan daha yaxşı plan mı qura bilərik? Allahdan daha yaxşı mı bilirik? Ondan daha ağıllıyıq mı? Allahın hökmünü bu cür sorğuladığımız zaman böyük səhv edirik. Əlbəttə ki, biz bəzən bu hala yaxınlaşa bilərik. Hətta mələklər belə bu hala yaxınlaşmışdılar. Onlar da Adəm aleyhissalamın niyə yaradıldığını anlaya bilməmişdilər. Hətta Allahdan bunu soruşmuşdular belə. Bəqərə surəsinin 30-cu ayəsində bu haqda danışılır. Mələklər Allaha dedilər ki, sən yeryüzündə fəsad törədib, qan axıdacaq birini mi yaradacaqsan? Yəni, Adəmin yaranmasının hikmətini anlamamışdılar və ona görə də soruşmuşdular. Bizlər hadisələr zamanı, ey Rəbbim, niyə belə oldu anlamaq istəyirəm. Mənim üçün təqdir etdiyinə məni razı et şəklində deyə bilərik. Amma mələklər bir öncəki ayədə olan sözləri deyərkən, həm də dedilər ki, biz səni həm səna ilə təriflədiyimiz və səni müqəddəs tutduğumuz halda. Yəni, biz səni nöqsanlardan uzaq tuturuq, dedilər. Ey Rəbbimiz, bunu anlamırıq, amma bu, sənin yanlış etdiyin mənasına gəlmir. Baxın, bu təvazökarlıqdır. Bu, Allahın qulu olmaq deməkdir. Sənin Qurandan xəbərin ola bilər, ərəb dilini də bilə bilərsən. Quranı əzbərləyə bilərsən, yüzlərlə hədisdən də xəbərin olmuş olar. Amma Allahın hökmünə razılıq əsl qulluq göstəricisidir. Allahın etdiyinin ən doğru olduğunu bilmək, onun etdiyinin bir hikmətinin olduğunu bilmək, Allahın bizdən daha yaxşı plan qurduğunu bilməkdir qul olmaq. Nəyin bizim üçün ən doğru olduğunu bilə bilmərik. Bəzən bir bitki bir neçə gündə, bəzən isə bir neçə ildə bitər. Yəni, toxum olarkən mi, yoxsa 100 il sonra mı biz ondan xeyir götürəcəyik, bunu bilmirik. Bizim hər şey haqqında bilgimiz ola bilməz. Bunlar Allahın bir planıdır. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.